Salam hər kəsə. Bu videoda sizə 17 mart, yəni bu gün keçirilmiş 9-cu siniflər üçün olan buraxılış imtahanının testlərinə baxaq. Gəlin 7-dən başlayaq. 7-ci testdə The coat he bought was expensive. Burada nəyə fikir veririk? Boşluqdan əvvəlki sözümüz coat, yəni cansızdır, cansız olduğuna görə which və zəti götürəcək 1, 3 D variantı doğrudur burada. 2 yeyib və ya olmaz məkan bildirir. H-dan da əvvəl insan olmalıdır. Ona görə 7-də D doğrudur. Daha sonra 8-ci testə baxırıq positive case, yəni yiyəlik halı seçməliyik. Baxırıq ki, Jack's new car was in the garage bir doğrudur, Jack-in yeni maşını. 2 səhvdir, burada bought fel gəlib, ona görə yanlışdır. 3 doğrudur, Jack's message isim doğrudur. Jack-in metodları mükəmməl idi. 4 isə yanlışdır, çünki burada is writingdir. Bəli, bəzən olur ki, apostrofes ing-li fəy gələndə bunu biz götürürük yəyəlik hal kimi, çünki orada cirun sualar, amma bunu biz yəyəlik hal kimi götürsək cümlənin xəbəri qalmaz və bilirik ki, burada is writingdir, davamlı zamanındadır. Ona görə 1, 3 A variantı doğrudur. 9-cu testə baxırıq. 9-cu testdə cümlə qurmaqdır. He played 3 1 olacaq təbii ki mütləq xəbərlə başlayırıq. 3 1 və doğru cavabımız 4 2, sonda isə yer verəcək 2. Ona görə D variantı 9-da doğrudur. Zaten 3 1-lə başlayanda 1 D qalır. 10-cu testə baxırıq. 10-cu testdə yenidən possessive case-dir, yəni yəyəlik hala aid. 2 dənə test salıblar. Yəni maraqlıdır, niyə bu gün bu cür salıblar? Baxırıq ki, "is" sözcüyü, "is"dən sonra cəm sim gəlir. "so"nda cəmdə də cəmdədə, "s apostrof"dur. "operations"da cəmdədir. "xəbər" də cəmdir. Doğrudur, 1 çıxır, götürürük. 2 isə səhvdir. Zətdən sonra tək sim gəlir, amma burada "s apostrof"dur. 3 də səhvdir. "is"dən sonra cəm sim gəlməlidir, amma apostrof estir. Ona görə doğru cavabımız 1, 4 olacaq. Yeni variantda Daha sonra 11-ci testdə Sahara səhri adıdır. The article verir. Qitələrin də qarşısında article işlənməz. C variantı doğrudur. 12-ci testdə isə there are 3 candles at table. Burda isə 10 olacaq. Çünki masanın üzərində 3 şam var. Deyirik masadan olmaz, masayla olmaz, masanın içinə olmaz. Into masanın arasında da olmaz. Doğru cavabımız 12-də olacaq. B variantı. 10-cu testə baxırıq. A lot of visitor, visitor sayıla bilən isim olduğuna görə a lot of-dan sonra gəlibsə cəmlenməli idi. 2 isə doğrudur. Kettle biliriki tək idə cəmidə eynidir. 3 də yenə yanlışdır. Tuz burası burda cəmlenməli idi çünki demək tuz burası da sayılan isimdir. 4 doğrudur. Rice demək belə deyətə sayılmayan isim olduğuna görə a lot of-dan işlənə bilər. Ona görə 2 4 D variantı doğrudur daha sonra 14-cü testə baxırıq. Məçhul növdə olan cümləni seçməliyik. Məçhul növdə olması üçün to be və fel 3-cü formada olmalıdır. Baxırıq görə burada to be var, amma fel yoxdur. Hertz birini çıxırıq. 2 amma doğrudur. To be də var, fel 3-cü formada. 2 doğrudur. 3 səhvdir. To be olsa da fel yoxdur. Ona görə çıxırıq 4. 2 4 doğru cavabımız C variantı olacaq. 4-də də word to be mayj 3-cü formadadır. 15-ci testə baxırıq. The Browns like the house because boşluqdan sonra isim gəlib. Ona görə A-nı çıxırıq. Daha sonra D-ni yenidən çıxırıq. Z-nən itdən də sonra isim gəlməz. Qaldı orada B və C variantları. 2-ci tərəfdə isə boşluqdan sonra isim olmadığına görə their də olmaz. C variantı doğrudur. 16-cı testə baxırıq. Last night keçmiş zamanda olduğuna görə A variantı C-nin keçmişi so'du. A variantı doğrudur. 17-ci testdə bizdən düzgün cümlələri istəyir. Düzgün cümlələri istəyəndə görə make-a baxırıq. Baxırıq ki, burada mürəkkəb tamamlıqdır. Make-lə to'suz ingsiz fel işlənir. 1 doğru. 2 isə yanlışdır, çünki make-lə to işlənməz. ikində çıxdıq. 3 də yenə yanlışdır. Make ilə tu işlənməz. 3-də çıxdıq. 1 4 burada bilir ki, make ilə -in tusuz, inksiz fel işlənir. 1 4 B variantı doğru olacaq. Daha sonra 18-ci testə baxırıq. 18-ci testdə boşluqdan sonra isim gəlib, boşluqdan sonra isim gəlibsə Demək biz burada have-ni seçəcəyik, bir də who-nu seçəcəyik. Bilirik ki, üç have-nən, who-dan sonra artiklsız isim gələ bilər, amma what, which, the himdir. Bunlardan sonra isim gəlməz. Ona görə də doğru cavab üzr istəyirəm, which-dən də sonra isim gəlir. Ə, ona görə doğru cavabımız olacaq 2 3 5 E variantı olacaq. Whom-dan sonra, why-dan sonra, who-dan sonra bunlardan sonra isim gəlməz. 19-a baxırıq. Boşluqdan sonra sayıla bilən isim gəlib. İsim gəlibsə mütləq şəkildə artiklıdır. Zaten bir artiklimiz var, o da a-dır. Həm də in the word-unda üstünlük dərəcəsində olur. 20-də cave mağara deməkdir. Ona görə 1-ə gedəcək b. A large hole in the side of hill or under the ground. Yəni e, təpənin yanında və ya uldaki yerin altında böyük bir dəlik. Shelter sığınacaqdır. 2-yə gedəcək a. A structure built to give protection qorunmaq üçün inşa edilmiş bir struktur bina pastrədə ün məlumatlar olacaq 3-ə gedəcək C B AC olan variant təbii ki doğru cavab E variantı olacaq Daha sonra 21-ci testə baxırıq modal feldir cümləmiz keçmiş zamandadır verb var ona görə B-ni çıxırıq A-nı çıxırıq boşluqdan sonra to gəlməyib D-ni də çıxırıq Və tərcüməyə baxırıq ki, suallar o qədər asandı idi ki, so easy biz onu atəz cavablandıra bildik. Ona görə tərcümədə əsasən E variantı doğrudur. Daha sonra 22-ci testə baxırıq. 22-ci testdə all the apartments of the building. Mütləq xəbər uzlaşmasında sözünün sol tərəfinə baxırıq. Apartments cəm dədədir. Cəm dədə də 1-i və 4-ü götürəcək. B variantı doğru olacaq. Demə, baxırıq indi isə mətnə. Gəlin mətni oxuyaq, baxaq. Mətndə nə deyildi onu? Ireland is an Ireland is an island in the west of Europe. İrlandiya Avropanın qərbində olan bir adadır. It is the continent second largest island after Great Britain. Bura, demək, Böyük Britaniyadan sonra Qitənin ən böyük ikinci adasıdır. Bax, diqqət edin, ən böyük ikinci adası. Ireland is known for its green fields. İrlandiya yaşıl çöllərinə görə tanınır, məşhurdur. Botswana also large areas a large areas of mountains in Ireland. Həmçinin İrlandiyada böyük dağ əraziləri vardır. The Irish pay great attention to nature and wildlife. İrlandlılar əm təbiətə və, və yabanı həyata çox böyük diqqət yetirirlər. There were pictures of animals on the country's first money. Ə, ölkənin ilk pulunda demə heyvanların şəkilləri vardır. About thousands of years ago, Ireland was completely covered with ice. Təxminən min illərlə əvvəl İrlandiya tamamilə buzla örtüldü. Kava örtülmək deməkdir. So many years ice disappeared and the area became suitable for the green tea grow. İmin e, çox illər ərzində artıq buz yox oldu və ərazi e, yaşıllıqlar, yəni ağac yetişdirmək üçün uyğun, münasib bir yer oldu. Suitable uyğun, münasib. As Ireland is a cold country there are no snakes. İrlandiya soyuq ölkə olduğu üçün ilan yoxdur. It's not suitable for the cold blooded animals like snakes to live there. E, bura soyuq e, bəhşi soyuqqanlı heyvanlar üçün, məsələn, ilanlar kimi ilanlar üçün e, yaşanacaq uyğun bir yer deyil. The Irish government has created six national parks and hundreds of special areas to protect the wild uh, life. Uh, İrlandiya İrland çökuməti uh, vəhşi, yəni, yabanı həyatı qorumaq üçün 6 milli park və yüzlərlə xüsusi ərazilər yaradı. The national create nə deməkdir? Yaratmək deməkdir. The national symbol of Ireland is the shamrock, a plant with these uh, green leaves sham e plant with three green leaves. Demə İrlandiyanın belə deyə də milli simvolu shamrock üç yarpaqlı yoncaya deyirlər. Hansı ki, dəyər üç yarpaqlı bir bitkidir, bu yoncadır. Green is their lucky color. Yaşıl onların uğurlu rəngidir. In March Irish people celebrate St. Patrick's Day. Mart ayında İrland xalqı müqəddəs Patrick gününü qeyd edirlər. They wear green close paint their faces and hair green. Onlar yaşıl paltar geyinir, üzlərini yaşıl rəngə boyuyur və saç üzlərini və saçlarını yaşıl rəngə boyuyurlar. There are parties throughout the country and it's also celebrated in other places of the world where Irish people live. Həmçinin ölkə ərazisində yığıncaqlar olur və İrlandalıların yaşadığı dünyanın digər hissələrində də bu qeyd olunur. Demə 23-cü testimizə baxırıq. Mətnin nə haqqındadır? Mətn təbii ki, baxaq. Məsələn, The National Symbol of Ireland. Yəni İrlandiyanın milli simvolu. Milli simvolu haqqında bir abzası danışılıb. Yəni ikinci abzasında danışılıb. Üç abzası da yoxdur. Ona görə A səhvdir. An interesting lifeful and Irish İrlandlıların maraqlı həyatı. Həyatları haqqında ümumiyyətlə məlumat yoxdur. C variantında the wild life in Ireland. İrlandiyada yabanı həyat. İrlandiyada yabanı həyatdan məsələn 3-cü abzasda heç o haqqında məlumat yoxdur. Sadəcə 1-dən 2-də adı çəkilib wildlife-ın. D-də the icy parts of Ireland. İrlandiyanın buzlu hissəsi. Yenə bus haqqında heç 3-cü abzasda yoxdur. Doğru cavab varli, e, e variantıdır. Av, qərbi Avropaca bir ada hansı ki 1-ci cümləmizdən bəlli idi. 24th the disappearance of ice demək e, buzun yox olması buzun yox olması harda verilib buzun yox olması haqqında bayaq oxuduq ki e, demək e, ikinci abzasda verilmişdi Suru meniers ice disappeared and the area became suitable for the grain ə tük quru yaşılıqların deməng yetişdirilməsi üçün uyğun oldu. Bəli, A variantıdır. Cause the green area to grow on the island. A variantı doğrudur. 25-də why are there no snakes in the island? Dedik İrlandiyada niyə görə ilanlar yoxdur? Burada təbii ki, iqliminə görə verdi ki, soyuq olduğu üçün. Baxın, island is a cold country. Soyuq öl ölkə olduğu üçün orada ə, dedi ki, ilanlar yaşamır. Baxaq görək. Bəli, C variantı the climate doesn't allow snakes to live in the island, iklim buna icazə vermir. C variantı doğrudur. 26-cı testdə from paragraph 2, ikinci paraqrafda to lie or spread over the surface of something, nəyin üstünə yayılmaq. Bu olacaq təbii ki, K və bayaq dedik, ikinci abzasda K və sözü A variantı doğrudur, örtmək mənasında gedir. 27-ci testdə which information is false according to the passage hansı yanlışdır? Məsələn yazılıb island is larger great britain, püş Britaniyadan böyükdür. Xeyr, böyük Britaniyadan böyük, böyük deyil, böyük Britaniyadan balacadır. Burada qeyd olunur ki, böyük Britaniyadan sonra ikinci ən böyük adadır. O deməkdir ki, birinci ən böyük Böyük Britaniyadır. Bir doğrudur. Demə biridir. 2-yə baxırıq. Ireland nature is rich in green fields and mountains. Yaşıl ərazilərlə və dağları ilə demək ə, zəngindir. Bəli, 2 iki doğrudur. 2-ni çıxırıq. Daha sonra 4-də there pictures of animals on the money of Ireland. Demək, İrlandiya pullarının üzərində heyvanlarının şəkli olub, bəli olub, burada da var. Həmçinin 4 də doğrudur. Bizə yanlışdır. Ona görə 1 3 olacaq B variantı. 3-dəki İrlandiyanın İrlandiya torpaqlarının əksəriyyəti artı hələ də buzdan örtülüdür. Xeyr, əksinə yaşyllıqlar və dağlar mövcuddur. Gəldi çıxdıq 28-ə. 28-də destroyin bizdən antonimi istir. Destroy dağıtmaq deməkdir. Onun antonimi create olacaq. Hansı ki, ikinci abzasda verilib. Burada cavabımız olacaq create. 29-da to save bunu tamamlamalıyıq. Deyir ki, yabanı həyatı qorumaq üçün Yabanı həyatı qorumaq üçün nə ediblər? Baxın, the Irish government has created six national parks and hundreds of special areas to protect the wild animals. Demək to protect the wild animals olan hissəni özləri veriblər. Biz bura yaza bilərik ki 29-a. Nə cümlələrə sadəcə 2 dənə sözü dəyişməliyik. Burada nəyi dəyişəcəyik? Demək the Irish government yazırıq ki İrlandiya hökuməti government. Mən dəyişirəm has created created-in yerinə created-in yerinə has made verə bilərəm, yaradıb. Six national parks and hundreds of special areas. Nəsə burada bir dənə dəyişə bilərik. Special-ın yerinə məsələn ə, xüsusi particular verə bilərsiz və ya da special-ı dəyişə bilmirsiniz. Yaza əri yerinə places yaza bilərsiz. Special places da yerine particular sözünü yazabilirsiniz. 30'da ise inşadı How does the government of our country take care of uh, nature? diye ki bizim ölçemiz. Um, Demək, təbiəti necə qoruyur? Təbiəti necə qoruyur? Öz sözlərinizlə yaza bilərsiz. Məsələn, orada qeyd edə bilərsiniz, yenə parklar yaradırlar. Nə bilim, onları qorumaq üçün xüsusi ərazilər yaradırlar, qoruğlar yaradırlar. Bu cür öz fikirlərinizi yazıb ə, tamamlaya bilərsiz. İndi birmənbə orada artıq ə, nə yazmısınız? Belə, ə, amma mən deyim sizə ki, nəyi məsəl üçün ipucu olaraq həmin inşada yazmaq olar. Ah, məsələn, yaza bilərik ki, a government bizim hökumət. Mhm, mm yaza bilərik a government. And make make places and parks to save Periyodda wild life, eşşi həyatı qorumaq üçün to save wild life. Belə yaza bilərsiz. Başqa yaza bilərik ki, a uh, government a government, məsəl heyvanları ovlamağa icazə vermir. Bucür yaza bilərik. doesn't allow to hunt animals bu cür yaza bilərik. In the forest. Meşələrdə heyvanları ovlamağa icazə vermir. In the forest. Yaza bilərik ki, bundan əlavə we size be size to protect to protect wildlife to protect wildlife. pəz ölçülər götür. It makes some measures. Həzə ölçülər, qərarlar götürülür. Bu qədər əzizlərim, kanalıma abunə olmağı unutmayın, bəyənməyi, şərh yazmağı unutmayın. Hələlik